Bunlar təyin oluna bilər bölmələr üzrə, əməkdaşlar üzrə və yoxsa hər hansı bir obyektlər üzrə. Bölmələr bəllidir ki, satış bölməsinin öz KPI-ları var, olmalıdır. Marketing bölmənin öz KPI-ları və göstəriciləri olmalıdır. HR-la bağlı müəyyən başqa bir göstəricilər olmalıdır. O ki, qaldı fərdi şəxslərlə bağlı fərdi göstəricilər ola bilər hər bir şəxs üçün. Bu peşələrə görə dəyişilə bilər, vəzifələrə görə dəyişilə bilər və vəzifə öhdəliklərinə görə hər bir əməkdaşın öz fərdi KPI-ları ola bilər ki, biz o KPI-lər üzrə o əməkdaşın, o bölmənin effektivliyini dəyərləndirə bilək və nə dərəcədə bizim hədəflərə çatmaq yolunda bu göstəricilər nə dərəcədə bu hədəfə uyğundur. Əgər o göstəricilər yerindədirsə, deməli biz hədəfə doğru düzgün addımlar atırıq. Necə ki, biz əlimizdə kompas varsa və biz cənubə və ya şimala gediriksə, sözsüz ki, biz həmin oxlara baxarıq, o kompasın üzərində olan həmin o oxlara baxarıq və ona uyğun olaraq hərəkətimizi tənzimləyərik və hədəfə görə düz getdiyimiz yalnız oxların deməli işarəsinə görə müəyyən edirik. KPI-lər də bu baxımdan buna oxşar bir deməli